Təhirli vətənlər, möhtəşəm, möhtərəm hakimiyyətimiz yenə xalqı sevindirdi. Azərbaycan xalqı təbrik edirəm. Sentyabr ayından çörəyin qiyməti, hansı ki, qarnınızı doyuzdura biləcək yeganə ucuz bir şey çörək, onun da qiymətini yenə də qaldırırlar. İndi bilmirəm, kimisi 65 qəpiyə, kimisi 70 qəpiyə alır çörəyə. Sentyabr ayından və buna hakimiyyət özü utanmadan çıxıb, deyir ki, bəs Azərbaycan millət hazır olun, sentyabr ayının çörəyin qiymətini qaldıracaqlar. Və bəhanə də gətirirlər ki, güya taxıl ölkəyə, taxıl Ukraynadan gəlir, orada müharibə var, qıtlıq yaranıb və s. Və. Yəni, təsəvvür edin, bir gündə 130 milyon tək neftdən gəlir əldə edən bir ölkə Azərbaycanda çörəyin qiymətini qaldırır, yalandan bəhanə tapır, amma yaxşı taxıl sahələri əkilsəydi, bunu əkilə bilər. Hansı ki, neftdən gələn gəlirlər bunu bizə deməyə əsas verir. Amma İlham Əliyev deyir ki, yox, çörəyin qiymətini qaldıracam, xalq acını öləcək. Mən sizə bir şey deyim, bir ay demirəm, bir ay yalan olar. Amma vaxt gələcək ki, bax bu sözümü unutmayın, ha, bu sözümü unutmayın. Vaxt gələcək ki, insanlar gedəcək bir gün işləyəcək ki, qoy bir dənə çörək alıb yesin. Tək çörək. Bax, bu sözümü unutmayın, ha. Vaxt gələcək, insanlar bir çörək üçün gedib bir gün işləyəcəklər ki, geyin bir dənə çörək. Bax, bu sözümü unutmayın. Və burada əmin olun ki, bu həmişə kimi qiymətin qalxması heç bir nazirə, məmura, deputata, hətta icra başçısına da aid deyil. Çünki onların bundan sonra yığdıqları nəinki özlərinə, ailələrinə, nəsillərinə belə yetəcək pulları var. Bundan sonra ən azı bir 50 il yetəcək pulları var. Amma yenə də bu qiymət artımı kimə təsir eləyəcək? Əlbəttə ki, siz kasıblara. Dediyim kimi, sözümü unutmayın. Vaxt gələcək, bir çörək almaq üçün gedəcəksiniz, bir gün işləyəcəksiniz. Çünki mən bu işin içindəyəm, bilirəm, maraqlanıram, araşdırıram. Dünyada qlobalistlərin ərzaq böhranı planı. Pulun dəyəri itəcək. Pulun dəyəri o qədər itəcək ki, bir çörək almaq üçün insan bir gün işləyəcək. Yəni, o dərəcədə qiymət artmayacaq. Amma dediyim kimi, Azərbaycan neft ölkəsidir, qaz ölkəsidir, qızıl ölkəsidir. Əkmədilər tarlanı, taxıl sahələrini əkmədilər və əziyyət çəkən siz xalq olacaqsınız. Hələ yat Azərbaycan xalqı. Çıxın yalandan, nə bilim, cici şeylərə, xoş xədəmlərə, zarulara baxın. Bax, belə şeylərdən başınızı qarışdırın.